Sabirabad rayonunun Nəsimi küçəsində natəmizlik baş alıb gedir. Sakinlərin sözlərinə görə həmin əraziyə 20 ildir yol çəkilmir. Yol kənarında isə böyük bir çuxur qazılıb. Zibil qutuları olmadığından zibillər həmin çuxura atılır. Nəticədə isə ərazidən pis üfunət qoxusu gəlir. Bununla yanaşı sakinlər deyir ki, kanalizasiya xətti yoxdur. Sakinlər məsələ ilə bağlı aidiyyatı qurumların problemin həll olunmasını xahiş edir. Aidiyyatı qurumlardan bu yolun düzəlməsində asfalt örtüyü vurulmasındır. Yollarımız bərbat haldadır. Xahiş edirik bizim bu yollarımızı asfalt örtüyü ilə asfaltlayardılar. Zibil yeşiklerin. Zibil kutuları, burada zibil hanı var. Bura gürtü. Damatın yurdu da alıp bana bir nefer. Götürme burada zibil geldi, kuyu kazanlar. Heyvan getirir, içkisi adam gelir. Seyrek mi burada, hiç kimse senden, kim olursunlar. Burada zibil hanı var, kuyuda zibil hanı var. Gelip bakır çıkın gibi. Yollarımızı yaman gelir. Yani hem de diyorsunuz ki geceler itler falan yer yok. İtler hiç yer yoktu burada. Elbette de bir 50 tane it vurup öldürürler burada. Gelip güllerleyirler, yığırlar, aparırlar. Gelip bakıp, biz bana gidip şikayet edilir, demişim oraya, bu zibirlerden. Deyir ki, ne bileyim, nenni diyor, nenni oldu, fırın oldu, bitmiş oldu. Gelip buranı kazır, dere kazır, oradan bir adam da çıkmıyor. Getirip dökülür zibirhanı, kaptı, bir yol kaptı zibirhanı. Bak, yoldaki dertler, yağış, kar yağdı ve çizme mümkün değil. Qışda tərpənmək olmuyor. Böyük maşınların dangılısından, kiçik maşınlar xarab olur burada, gedə bilmirlər. Söz veriblər ki, 2021-ci ildə düzələcək, hələ heç sadı yox. O bir küçələri vırıblar, bura qalıb beləcək. Zibil qutularının olmamasıdır, adiyyatı durumlardan qarşıdır, bura zibil qutuları qoysunlar. Beləncinə yama qazıb zibili, ayda bir dəfə götürürlər o zibili. Üfuniyyatın iyindən buradan kesmək olmuyor. Haşirlürüm abi yancam. Yerdən qoxdan burada durma. At ölü gətirib atır, it olub gətirib yat. Bak bu küsə 7 dənə küsədir bu. 7 küsə belədir. Bütün o 7 küsə gətirib buraya tökür. 7 küsə. Bir də ki, bu balıqanın yarısını, cəhmətin hamısı gətirib buraya. Gətirib buraya atır, çıxır gedir. Deyirəm nə atırsa, yer və haratım. Deyirəm o türlü dəriyyat da buna. Atdı, çıxı getdi yola. Oradan it taşıyır, gedir səhərə kimi. İtlər taşıyır, patlıqır yollara. 2021-ci ilin zibil qutuları yoxdur. Bizim zibil qutularımız dərədir, dərə. Ya, hamısı, bak, deyirəm, 7 dənə belə küçədir. 1, 2, 3, düz ol, ya da dərəyə kimi. Bak, belənki küçədir, bilə. Bütün zəhmət gətirib bura açar. Neçə idi yolun vəziyyəti bu günlədir? Nə vaxtdan belədir bura? 20 ildən çox. 30 ildir. 30 ildir bu. 30 ildir yol gəlir. Heç vaxt düzəlməyib bura? Yox, vaxt düzəlməyib. Əsas yola bitişik yoldu özü də bura, deyəsən. Bəli, əsas magistralar yol, bitişik yoldu. Düzəldilmir yol. Yaman gündədir bu yollar. Burada zavad olub, Kronka zavad, Şirəslan müəllim, Allahın canıdır. O vaxtı gətirmiş. İndi o zavad işləmir, bağlanıb. Bu yollarda yanmaq, bütün yollar nə günlədir? Yağış yağdı, bak buraların küçəsi su buradan olur. Heç kim keçəmir. Kanalizasiya yox, yol yox. Yol düzəlib, Əsgərbəli Qasım bəyli tərəfsə. O da prezident bu, onlara deyib ki, belə yol olmaz. Deyib yoldaş prezident, bizim vaxtımız olan yol balaca oldu. Düz o Nuriyyə kimi, bayraq meydanından düz Nuriyyə kimi işıq olmalıdır. O yolu işığa vermədilər. Bir dənə, iki, üç dənə işıq qalıb, vəstəm. Ondan məli qaranda zülmətdir. O işığı çəkmədilər. Prezident gəldi gedəndə sonra yox oldular. Şahnun Qasımova, Rüfət Əzizov, Muğan TV.